Bir insanın kasıb və yetim olması ona əsas vermir axı istədiyi hər şeyi eləməyə. 15-16 yaşında yeniyetmə qatara daş atıb, dəmir yollarda bunu verib məhkəməyə. Hamı da Azərbaycan dəmir yollarını söyür. Söyür ki, kasıbı, yetimi məhkəməyə verib. Niyə? O qatarın içində birimizin övladımız olsaydı, o da şüşəni qırsaydı, uşağımızın gözü çıxsaydı, belə danışacaqdınız. Bir quruma nifrət eləməyimiz haqsızın yanında olmağımıza əsas vermir. Uşaqlar qatar yoluna daş düzürlər. O qatar yolundakı daşlar qatara aşıqsa, içində də biz olsaq, balalarımız olsa, haqsızın yanında durmaq bizi haqlı eləmir. Kasıb və yetim olmaq isə hər şey eləməyə əsas vermir. Olmaz.